Atamın evinin dövlət tərəfindən təmir edilməsi diqqətə layiq haldır. Belə bir addımın atılmasına görə 1-ci vitse-prezident Mehriban Əliyevaya təşəkkür edirəm. Bunu Modernaz açıqlamasında mərhum eks-prezident Əbülfəz Elçibəyin oğlu Ərturqut Əliyev ata evinin təmir edilməsinə münasibət bildirərkən deyib. Elçibəyin oğlu bildirib ki, evin təmir olunması ilə bağlı müraciətə müsbət cavab alacaqlarını öncədən təxmin ediblər. Ümidsiz deyildik. Evin təmiri ilə bağlı müraciət edərkən dövlətimizin bizə sahib çıxacağından və ümidsiz qoymayacağından əmin idik. Ümidlərimiz özünü doğrultdu. Hər şeyə görə 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya minnətdarıq. Çox sağ olun. Əbülfəz Elçibəyin həyat yoldaşı Həlimə Əliyeva vəfatından bir qədər əvvəl 1-ci vitse-prezident Mehriban Əliyevaya Binəqədi rayonu Rəsulzadə qəsəbəsində yerləşən evlərinin təmiri ilə bağlı müraciət ünvanlayıb. Mehriban Əliyevanın tapşırığına əsasən Heydər Əliyev fondu tərəfindən evdə yenidən qurma və təmir işləri həyata keçirilib. 2 mərtəbə və mansardan ibarət yaşayış evində həmçinin kanalizasiya, işıq və su sistemi tamamilə yenilənib. Yaşayış evinin yerləşdiyi həyət yanı sahə abadlaşdırılıb. Heydər Əliyev fondu yayılan məlumatı təsdiqləyərək artıq təmir işlərinin başa çatdığını qeyd edib.